Məndə menstruasiya qabağı bir həftə qabaq daxili qanaxma olurdu və menstruasiya başlayırdı. Menstruasiya bitəndən sonra bir həftədə yəni qanaxma olurdu. Demək olar ki, ayın çoxun qanaxma ilə yaşayırdım. Bu da mənə şəxsi həyatımda çox problemlər yaradırdı. Təsəvvür edin, ayın çoxun qanaxma ilə yaşayırsan. Doktoru baxdığımız nədir? Uşaqlığın daxilindəyik, Ruxan. Və daxilində qalınlaşma və qalınlaşma fonunda polipoz var. Və xəstəyə qanaxma verir. Hər ay başısı uzun, gür və uzun müddətdə olur. Doktor əvvəllər bunu mən belə bilirdim, bu qaşınma yolu, nəsə belə bir şey var idi. Bəli. Və şimdi bu müasir üslubun adı nədir? Bir açıqlama verə bilərdinizmi? Bu histeroskopik üsuldur. Hal-hazırda görürsünüz, kamera ilə uşaqlığın daxilindəyik və xüsusi iqə ilə işləyirik və əlimdəki iqəyi görürük, görürsünüzmü? Xüsusi iqə ilə işləyirik. Əvvəllər küretaj olardı, xəstə qaşınardı. Xəstə qaşınanda bu daxili qatı bazal qata qədər zədələyə bilirlər. Bir. İkinci məsələ, sağlam toxum, bəzən xəstə toxuma qalır, sağlam toxumanı götürürlər. Çünki göz görmür. Gözü biz gözümüz görə-görə bu işi görürük. Amma çox qalındır. Mən özüm belə hiss edirəm ki, o gör necə sloy götürürsüz. Elədir. Və o sloyun biz dərəcəsini bilirik ki, hansı sloya qədər götürmək olar, hansı qatda artıq stop eləmək lazımdır, dayanmaq lazımdır. Görürsünüz, qubqa kimi qalınlaşmış bir qatdır. Ona görə də vaxtı zədələnmələr çox olurdu. Zədələnmələr, uşaqlıq daxili zədələnir, aybaşı pozğunluğu yaranır, ikincili sonsuzluq yaranır, xəstə toxuma qalır, sağlam toxuma götürülür. Amma burada nədir? Kamera ilə boşluq daxilinə giririk, gözümüz görə-görə sağlam toxumanı saxlayaraq xəstə zonanı bütöv şəkildə qalıq qalmadan götürürük. Bu çox vacibdir. Həm də görürsünüz, borunun ağzını da görürük. Uşaqlıq borusunun ağzıdır bu. Və həmçinin də patohistoloji müayinə, o əkilmə ki var, deyirik, əkilmənin cavabı. Biz ona nə versək, onlar onu yoxlayacaqlar. Düzdürmü? Gərək biz o toxumanı düz zonadan götürək ki, o cavab da bizə informativ olsun, dəqiq olsun. Və bu üsul bizə bu dəqiqliyi təmin eləməyə imkan verir. Əməliyyatımız artıq bitmək üzrədir. Doktor, bir 10 dəqiqəlik əməliyyatdır da. Bundan yəni heç kəs çəkinməsin. Bəli, bəli, bəli. Heç başladığımız neçə dəqiqədir? Heç 5 dəqiqə belə deyil. Biz artıq bitirmək üzrəyik əməliyyatımızı. Və kanaldan baxa-baxa çıxırıq bu şəkildə. Və o tükələrdə görürsünüz, iqəyimizlə götürürük biz bunu. Bu şəkildə tükələrimizi bu qədər qısa, 5 dəqiqə çəkdi, əməliyyatımız 5 dəqiqə çəkdi. Uşaqlıq daxilindəki qalınlaşmanı və xırda polipozu aradan qaldırdıq. Əməliyyatımız cəmi 5 dəqiqə çəkdi. Bu kameranın köməyi hesabına, Rüfan, görürsünüz, kameranın köməyi hesabına optik görüntü kamerayla uşaqlıq boşluğuna daxil olduq və bu ilgək vasitəsilə də endometri qalınlığını aradan qalxdıq. Yəni, bu əməliyyatdan qorxmaq lazım deyil. Qanaxma ilə, görürsünüz, gür uzun müddətdə aybaşıları olur. Aybaşılar arası müddətdə qanamaları olur xəstənin. Yəni, bundan qorxmaq lazım. Bu şəkildə aylarla, illərlə gəzib, xroniki anemiya, qanazlığı yaradıb, gəzmək lazım deyil. Sonradan çıxartdığımız o materialları da bu şəkildə çıxardırıq. Görün, nə qədər indi tikələr var, mən göstərəcəm. Mən bilirəm ki, bizim xanımlarda bu qanaxma ilə gəzən xanımlar çoxdur. Yəni, həqiqətən də Azərbaycanda qanaxma ilə gəzən bu cür problemlərlə üzləşən xanımlar çoxdur. Onlara tövsiyəniz və bu xəstəliyin gələcəkdə fəsadları haqqında danışa bilərsinizmi biraz? Bəli, Ruxan. Bu pasiyentimiz cavan bir xanımdır. Endometriyasında hiperpləziya, qalınlaşma var idi və başlanğıc polipoz, xırda polipa bənzər çıxıntıları da var idi. Və pasiyent ən çox nədən narahat idi, şikayəti nə idi? Aybaşısı gür və uzun müddətdi, aybaşı qanamaları. Hətta aybaşı olur, bitir və növbəti aybaşıya qədər təkrar qanamaları var idi. Və burada ən vacib, ən əsas metod nədir? Köhnə üsullardakı kimi qaşımalar, küretaj, bunlar yox. Bunu
aparatla, xüsusi histerorezektoskop aparatıdır. Mən sizə bunu göstərmək istəyirəm. Görürsünüzmü? İçərisində də bir ilgəyi var. Bu optik kamerayla göz görə-görə uşaqlığın daxilinə biz daxil oluruq və göz görə-görə rezektorla bu ilgəklə o daxili qatı bu şəkildə biz götürürük. Götürürük. Qanaxmanı verən məhz o daxili qatdır. Və bu tikələri göstərmək istəyirəm. Görürsünüzmü? Bu xırda tikələr görsənə bilər, amma bu uşaqlığın daxili üçün çox böyük tikələrdir, çox böyük qalınlaşmadır. Qubqa kimi. Mən gördüm orada, çox böyük qalınlaşma var idi. Sünger kimi qalınlaşmış bir zonadır. Bu zonanı gözümüz görə-görə istədiyimiz qata qədər, yəni bazal qata keçmədən çox vacib məsələdir. Çünki xanım cavan xanımdır. Yəni burada biz bazal qatı götürə bilmərik. Sonra xəstədə aybaşı pozğunluğu, aybaşı olmaması olacaqdır. Aybaşı olmur. Sonra bitişmə yaranır. Sonsuzluq, ikincili sonsuzluq yaranır. Olmasın deyə göz görə-görə kamera altında biz bu qatı bütöv şəkildə götürdük. Və bu şəkildə əməliyyatımız bitdi. Xəstəmiz ağır bir xəstə idi. Nəyə görə? Somatik vəziyyəti ağır idi. Xəstəmizin ürəyində ürək problemi var və pacemaker aparatı var ürəyində. Ona görə burada doğru da bu bir ekip işidir. 3-4 dəqiqə ərzində əməliyyatımız bitdi. Və şükürlər olsun, hər şey yaxşıdır. Pasientimiz də rahatdır. Allah şəfasını versin. Əlinizə sağlıq deyirəm, doktor. Çox sağ olun. Və buradan bir də demək istəyirəm ki, xanımlara bəzən qorxurlar. Bəli. Hər halda sizin də tanıdığınız ətrafda bəli, çox insan var, bizim də çox görürük. Xəstə illərlə qanıyır, amma bunun səbəbini nə olduğunu bilmir və yaxud da bunun müalicəsinin histeroskopik üsulun olduğunu bilmir. Yəni, qan kəsici dərmanlardan istifadə edirlər. Hər kəsin ağlında o qazıma, o qaşıma, o kürtaş qalıb, ona görə mənə elə gəl ki, xanımlar ondan qorur. Amma görsələr ki, bu qədər rahatdır bu, heç kəs də qorxmaz və asanlıqla bu əməliyyatlara gələrlər. Bəli. Çəkilişində gördüyümüz pasientimizdir, Aygün xanımdır, cavan, gözəl bir xanımdır, əməliyyatımız bitib. Necəsiniz, necə hissiniz? Çox sağ olun, doktor. Çox yaxşı, heç elə bir əməliyyat olmamışam. Çox super, hətta durub gəzmək istəyirəm. Aha, mən artıq icazə verəcəm, əməliyyatımızdan 1 saat keçib. Bəli, 1 saat keçib. Necə hissiniz, özünü bərpa eləyə bilmişsən, rahatsan? Bəli, çox rahatam, doktor, çox əla, ilk elə bir əməliyyat olmamışam, o dərəcədə çox rahatam, çox yaxşıyam. Qarnında ağrılar var? Xeyr, doktor, yoxdur. Heç bir şey yoxdur, çox rahatam. Baş gicəllənmə, narahatçılıq? Heç bir şey yoxdur, aha. Çox rahatam, çox əməliyyatımız histeroskopik əməliyyat oldu. Ağrısız, kəsiksiz, çapıqsız və qansız bir əməliyyatdır. Biz həm polip aradan qaldırdıq, həmçində endometriya qalınlaşmasını aradan qaldırdıq. Və Aygün xanım həm də somatik vəziyyətində bir başqa problemi olan bir xanımdır. Ürəyində pacemaker aparatı gəzdirən bir xanımdır. Bu da əməliyyatda anesteziyoloji riski qaldıran, yəni yüksək risk qrupuna aid olan bir pasientdir. Problemini də nəzərə alıb. Özünü peşəkarlara bizə etibar elədi. Peşman deyilsən? Xeyr, doktor, xeyr. Mən də ürəyində bəli, pacemaker aparatı var idi və mənim öz ürək həkimim mənə hər həkimə müraciət edə bilməzsən demişdi. Mən də onun üçün hər həkimə müraciət edə bilməzdim. Araşdırdım, Instagramda daha çox baxdım, YouTube-da izlədim sizi, əl işlərinizi. Sizin gördüyünüz əməliyyatları və qərar verdim ki, məhz mənim əməliyyatım məhz İlahə xanım eləyəcək. Çox şükür ki, peşman deyiləm. Əməliyyatdan 1 saat keçib heç elə bir ki, əməliyyat olmamışam həqiqətən o dərəcədə. Sizə nə qədər təşəkkür eləsəm, həqiqətən çox azdır. Məni sağaltdınız, mənim bu cür ürəyimdə problem olan mənim uşaqlarımın yanına qaytardınız. Çox-çox təşəkkür eləyirəm İlahə xanım sizə, minnətdaram. Mərkəzimizdə bu əməliyyatlar üçün hər şərait var, yüksək səviyyədə və işi də peşəkara buraxanda nəticəsi budur. 35 ürək döyüntüsü ilə. Yəni, 35 ürək döyüntüsü ilə əməliyyata girmişik. Artıq pasientimiz duracaq, gəzəcək və bir saatdan sonra da evə yazılacaq.